Mir Yusif, əsl adı Mirbabayev Yusif Mir Heydər oğlu. Məlumatı keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək məlumata. Mirbabayev Mir Yusif Mir Heydər oğlu 27 oktyabr 1977-ci ildə Bakı şəhəri Nizami rayonu 8-ci kilometr qəsəbəsində anadan olub. Valideynləri Mirbabayev Mir Heydər Mir Hüseyn oğlu və Mirbabayev və Adella Yusuf qızıdır. Ondan böyük qardaşı və kiçik bacısı var. Qardaşı Mirbabayev Mirbağır Mirheydər oğlu iqtisadçıdır. Bacısı Mirbabayevə Günay Mirheydər qızı musiqiçidir. Mir Yusifin uşaqlıq illəri yaşadığı 8-ci kilometr qəsəbəsi ilə bağlıdır. Onun Bakı sərçələri mahnısı və ona çəkilmiş klip Vas həmin yerlə bağlı xatirələrində həsr olunmuşdur. Şəxsi həyatı Miri Yusif məktəb illərindən sonra Abşə gedir. Miri Yusif burada bir çox işdə çalışır. Özünün karantin adlandırdığı bu dövrdə yeni ruhda, yeni tərzdə mahnılar yazmağa başlayır. Bağ keçdi və onun həyatı öz axarına düşməyə başladı. Onu Amerikada yaxın dostu Teymur Nuriyev dəstək oldu. Artıq o arada bir Bakiyə gələ bilərdi. Bakiyə gəldiyi bir vaxtda konsertdə bir qızla qarşılaşdı. Ertəsi gün həmin qız, öz qardaşı və ailə dostları Fidan Qasımova ilə onların evinə gəlir. Cəmi bir ay sonra 2008-ci ildə onlar ailə həyatı qururlar. Bu böyük sevginin ilk töhfəsi, sənin üçün hiti, ən böyük nəticəsi isə 9 aydan sonra dünyaya gələn Mir Hüseyn olur. 2011-ci ildə Adel adlı qız övladı da dünyaya gəlir. İndi isə keçə kariyerası haqqında məlumat. Musiqi karyerasına 1996-cı ildə Dəyirman qrupunun tərkibində başlayır. Dəyirman bir-birini öncədən tanıyan bir dostluq qrupu idi. Dəyirman qrupunun daha sonra isə solo karyeriyə başlayan müğənnis, prodüseri Məmin Əfəndidir. Əmin də Dəyirman qrupunun digər üzvləri kimi bu dostluq komandasının bir parçası idi. Əmin Əfəndi və Miri Yusifin işbirliyi indiyə qədər davam edir. Dəyirman Azərbaycanda fəaliyyət göstərən bir rep qrupu idi. Əvvəlcə Qrup ailəsi adlansa da, sonralar onun adı Dəyirmana dəyişdirilir. Azərbaycan tamaşaçıları qrupu müğənnidə Leyla ilə birlikdə Sarı gəlin mahnusuna çəkdikləri Kelepi ilə tanıyır. Sonradan Dəyirman Azərbaycanın bəzi xalq və uşaq mahnılarını rep üslubunda remiks edir. Qrupun ən uğurlu mahnılarından biri ya Qaraqov ya ölüm sayılır. Məli Yusif Abşda yaşayarkən 2005-ci ildə solo karyeriyə başlamağa qərar verir. İlk mahnı Papa mahnısı olur. Daha sonra studiyada Avara adlı ilk albomunu yazır. Başkəyə qayıtdığı andan etibarən həyatda baş verən dəyişikliklər Miri Yusifin Karma albomunun yaranması yolunun başlanğıcı olur. 1 dekabr 2010-cu ildə tarixdə SS Production şirkətinin təqdimatı ilə Karma albomunun tanıtımını Miri Yusif qısa solo konsertlə müşayiət eləyir. Bu böyük səhnədəki konsertdə yönəlmiş ilk addım olur. Mən heç kim adlı yeni Sink Miryus'un fəlsəfi axtarışlarının ilk nəticələrindən olur. Musiqiçi və sözləri Miryus və məxsus olan bu trakt 2011-ci il sentyabr ayında sırf internet vasitəsilə yayımlanan Karvan EPM albomuna daxil edilir. Sözü gedən albomun həm şərq, həm də qərb kaloritlərini özündə cəmləşdirən Miryus'un ilk dəf albomu idi. Bu albomda yer alan Səndən olmaz mahnısı isə 2011-ci ildə ilin hit mahnısı mükafatına layiq görülür. Həmin ilin oktyabr ayının 15-də Yeni adlı mahnının Eleven klubunda canlı alətlərin müşayiəti ilə ilk klub konserti keçəcəkləşir. Mel Yosefin sayca 4-cü albomu olan Nirvana 2012-ci ildə işıq üzü görür. Albomin musiqisi prodüseri Əmin Kərimlidir. Albomdakı Nigar Camal ilə duet oxunan bəstəkarı isə İsa Məlikova aid olan "Qal" traktının klipini YouTube kanalında yüklədiyi ilk gün ərzində 40 min baxışla 2012-ci il ilə qədər Azərbaycan musiqi aləmində heç görünməyən rekord göstərici əldə edir. Nirvananın əvvəlki albomlardan fərqi onda idi ki, albomda yer alan bütün mahnılar canlı olaraq musiqi alətləri ilə müşayiət olunurdu. Albomun dizaynında isə Miri Yusifin uşaq vaxtı çəkdirilmiş şəkillərdən də istifadə olunmuşdur. Məktub mahnısı isə avqust ayında kliplə bir yerdə internetdə yayımlandı. Məhs buna görə bu mahnı 2012-ci ildə Miri Yusifə Fəxri Fərman mükafatı kazandırdı. 2010-cu ilin ilk aylarında Musixi və sözləri Miri Yusifə məxsus olan Mən küləyəm, sənki internet və radio vasitəsilə yayımlandı. Qısa zaman keçməsinə baxmayaraq bu mahnı pərəstişkarlar tərəfindən böyük şöhrət qazandı. 8 mart ərəfəsində Beynəlxalq Qadınlar Günü münasibəti ilə Miri Yusif Eleven klubunda xanımlar üçün öz musiqili hədiyyəsini ilk akustik konsertini uğurla verdi. Konsertdə bütün mahnılar akustik və bas gitara, perkussiya alətlərinin köməyi ilə səsləndirildi. Böyük anşlaqla qarşılanan bu konsert çoxsaylı istəklərin nəzərə alınması ilə yenidən həmin mək məkanda 15 martda təkrarlandı. Meryusvin böyük konserti isə iyun ayının 28-də Yaşıl Teatrda tamaşaçıları bir araya topladı. 3 saata yaxın açıq havada davam edən konsertdə 2000-ə yaxın tamaşaçı iştirak edirdi. 2013-cü ilin sonlarına yaxın Ağ Qarqa albomu dinləyicilərə Heydər Əliyev adına Sarayda keçirilən canlı konsertdə təqdim olundu. Albomun musiqi prodüseri Nirvana da olduğu kimi Əmin charməldir. Albomda bir sıra yeni bəstəkarlar, yeni bəstələr yer aldı. O cümlədən retro mahnılarından biri olan Küçələrə su səpmişəm tam fərqli tərzdə muğam və roka sintez olunaraq ifa olunubdu. Həmçinin alboma daxil olan iki doğma insan mahnısı, dilin mahnısı kimi mükafat qazandı. 2014-cü il 13 və 14 iyunda Yaşıl Teatrda yayın ən böyük konsertləri reallaşdı. 2 gün ərzində anclaqla keçən solo konsertdə 4000-dən çox dinləyici iştirak etdi. Ən son illərdə 2016-cı ilin iyun ayının 8-9-u 2 gün solo konsert azlıq konsert proqramı ilə Yaşıl Teatrda çıxış etdi. 1 mart 2017-ci ildə Elektra Event Hold-da Adgülü adlı canlı solo konsertləri baş tutdu. Bu konsertlər arasında 24 noyabr 2017-ci ildə Böyük Britaniyada DJ Che inanınında iştiraki ilə Millions Ven konsertləri baş tutdu. Həmçinin o vaxt Eleven adlı Night Club-da tez-tez canlı konsertlər də verirdi. Musiqi üslubu Dəyirman qrupunda fəaliyyət göstərdiyi dövrdə rep ifaçısı olsa da, solo karyerəyə başladıqdan sonra etnik, reggi, rok, şanson, reppe, caz və flamenko tərzində mahnılar yazmağa başladı. Nailiyyətləri: İlin hit mahnısı Səndən olmaz 2011, Fəxri fərman məktub 2013-cü il, İlin kişi müğənnisi 2013-cü il, İlin mahnısı 2 doğma insan 2014-cü il əməkdar artist adına layiq görülmüşdür. 27-ci -si, 5-ci ay 2018 Azərbaycanın xalq artisti. 21-i 10-cu ay 2019-cu il. Konsertləri adına bağlı 2011 Səndən olmaz 2011 Déjavu 2011 Nirvana 2012 Miri Yusif Nigar Camal 2012 Ağ qarga 2013 Biz Soxquba 2014 hesabat 2015 Yaşıl teatr Everland Long 2015 illər. Və sonda bu cürlə maraqlı məlumatlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.